Gündəlik sənə lazım olan bütün sözləri bilirsən? Hansı sözlərdir? Gəl bəzilərini indi öyrənək. Amma keçid ötmədən öncə bir xahişim olacaq. Gördüyün kimi səhifəyə abunə ol, videonu like elə və ətrafında rus dili ilə maraqlanan insanlarla bölüş. Həmişə, всегда, tez-tez, часто, bəzən, иногда, az-az, чуть-чуть, heç vaxt, никогда. Əzizlərim, əgər siz artıq sentyabrda azdan çoxdan rus dilində danışmaq istəyirsinizsə, əgər bazanız varsa, hətta sentyabra B2 səviyyəsində rahat danışmaq istəyirsinizsə, mütləq şəkildə mənim danışıq kitabımı əldə edin. Siz bu kitabı həm çap variantında, həm PDF variantında rahat əldə edə bilərsiniz. Onun üçün bizə yazmanız yetərlidir. Deyirsiniz ki, məsələn, mən hərfləri bilmirəm. Bəs onda necə? Problem yoxdur. Onu da düşünmüşəm. Baxın, istədiyiniz cümlənin qarşısında transkripsiyası var və əlbəttə ki, tərcüməsi var. Ona görə bu günə kimi əldə edən insanları nə gözəl kitabdır, nə yaxşı ki əldə etmişəm deyib, əmin olun ki, onlardan biri də siz olacaqsınız. Dediyim kimi, məlumat aşağıda məlumat verilib, orada WhatsApp nömrəsi var, orada yaza bilərsiniz. Directdə də yazıb əldə edə bilərsiniz.